Ölkə ərazisində müşahidə olunan qeyri-sabit yağıntılı hava şəraiti 27-siz səhərədək davam edəcək. Bu barədə Milli Hidrometeorologiya Xidmətindən məlumat verilib. Bildirilib ki, 27-sə -si gündüz və 28-sində ölkə ərazisində hava şəraiti sabit, əsasən yağmırsız keçəcək. Lakin gündüz saatlarında bəzi dağlıq rayonlarda qısa müddətli yağış yağacağı ehtimalı var. Mülayim, canlı şək küləyi əsəcək.